Rusiya-Ukrayna müharibəsi şiddətlənir. Gecə saatlarında Rusiyanın az 5 regionuna PUA və raket zərbələri olub. Moskva, Bryansk, Belqrad, Kaluga və Kursk üzərində 45 ədəd təyyarə tipli PUA hava hücumundan müdafiə sistemləri tərəfindən məhv edilib, deyə Rusiya Müdafiə Nazirliyinin məlumatında bildirilir. Təkcə Moskva üzərində 11 dron vurulub. Paytaxt meri Sergey Sobyaninin sözlərinə görə bu, indiyədək Moskvaya edilən ən geniş miqyaslı hava hücumlarından biridir. Xəsarət alanların olmadığı bildirilir.